bu evin tam qarşısına erməni düşmənini mən silahlı mənimisi bura düşüb. Bu nəticədə ev tamamilə yararsız hala düşüb, dağılıbdır. Qapı deşik-deşik olub. Həmən bu bomba gördüyünüz kimi deşiklərdir. Və duvar. Biz sizə evin içində çəkib göstərəcəyik. Mən rayondan gəlmişəm, postu şəhərinizə gəlmişəm bura. Kimə bağlıdır? Bu həmən vaxtı burada heç kəs olmayıbdır. Əziz olun, həyətidir.